Kimin öldürdüğü yılın ve yapın altından yedisini içecek de kendi şehrinde rakip evlilcesi 81'de yaşamış Pervane İsmailova evinde vahşicesine katil edilmiş ve yandırılmıştır. Bu olayla bağlı iki cinayet Rüzen ve Üşük saklanmıştır. Ancak bugünkü mehbuat konferansında Pervane anası Mahde İsmailova ve bazısı hemkarını Zürdan'a hümet olan çok açıklamaları ve Beynalar Mehbuat Merkezi'nde bugün geçirilecek mehbuat konferansında kendi şehir kefes kararı kurum idaresinin reisi Ağabeyi Meryem'in müzakirəsindən danışmışlar. Hətta konferansdan bir gün öncə Dürdanə Hümbətova polis idarəsinin çağırılmış və onun konferansa getməyəcəyi bildirilmişdi. Buna hansı qiyməti vermək olar? Çox sayda jurnalistlərin suallarını cavablandıran həmkarlı Dürdanə Hümbətova, ölkə başçısı İlham Əliyev cənablarına və Ombudsman aparatının rəhbəri Elmira Süleymanovaya müraciət edəcəyini bildirmiş və cinayətkarlara ömürlük həbs cəzası istəmişdir. Dürdanə xanım, narahat olmayın. Pervananın qanı yerdə qalmayacaq. Çünki bu müstəqil Azərbaycanın müstəqil vətəndaşı idi. Və polis sizin işə müdaxilə edə bilməyəcək. Çünki böyük jurnalist ordusu sizin arxanızdadır. Mən Dürdanə İsmailova, əvvəlki familiyam Həmmədova ilə İndi İsmailova, ölkə naminə qazetin baş redaktoru. Mən də Gəncə şəhərində yaşayan Pərvanə İsmailovanın vasiyam. Pərvanəni amansızlıqla evində 11-i 7-ci ay 2014-cü ildə amansızlıqla evinin içində öldürmüşlər vəhşicəsinə. Bacı Pərvanəni öldürdükdən sonra da döyə-döyə, özü işgəncələrlə, necə lazımdır işgəncələrlə döyə-döyə, dodaqları partaqlarda, ondan sonra da boğulmuşlar, boğulduqdan sonra da yandırmışlar, evi ilə bir yerdə bərabər yandırmışlar. Bacımın bircə dənə üzünü mən moqda gördüm, bacım Pərvanəni moqda bir tərəfə getdim, gördüm təmiz yanıb, bir tərəfi yanıb. İndi o barədə də yenə də biz araşdırırıq ki, bir soru uçuruq, məhkəmə ha vaxtı, şayələr yaradılıb ki, Pərvanənin qatillərinin birini çıxartmaq istəyirlər. Biz deyirik ki, onlar çıxmasınlar, ömrü hər cəzası verilsin, onlara necə ki, bacım vəhşicəsinə öldürmüşlər, Allah bunu götürməsin. Yəni ki, bugün Pərvanənin başına gələn, sabahda bizim başqa Azərbaycan müsəlman xalqının başına gələ bilər. Biz deyirik ki, bunun qanı yerdə qalmasın, ömrü hər cəzası versinlər. Devlət başçımızdan, cənab prezidentimiz İlham Əliyevdən də xahiş edirəm, Mehriban xanımdan da xahiş edirəm ki, mənim bacım Pərvanənin qanı yerdə qalmasın. Xahiş edirəm, üzümü tuturam Azərbaycan xalqına ki, mənim bacımın qanını yerdə qoymasınlar. O, onlara ömrü hər cəzası verilsin. İndi bu şayələr də bizə də hər hər heç kim bizə bir məlumat, düzgün məlumat vermirlər ki, Pərvanənin qatillərinin birini çölə çıxartmaq istəyirlər, azadlığa buraxmaq istəyirlər. Gedin məhkəmədə biləcəksiniz, birinin üstünə atırlar ki, güya bir nəfər öldürür. Əmə bir nəfər ölmüşü də öldürür. Bir qadını bir kişi necə öldürə bilər ki? Heç cür öldürə bilməz. Çünki burada qruplaboy dəstə var. O qruplaboy dəstələrdən də birini Rüstəmlə, Rüstəmlə Müşbüqün bir tayini istəyirlər çölə çıxarsınlar. Biz istəmirik ki, onların bir tayı çıxsın. Elə hamısına ömrü həbs cəzası verilsin. Buraya gəlməmişdən qabaq, keçən həftənin 4-cü günü mən Gəncə şəhərində prokuraturaya getdim. Prokurorla görüşmək istədim. Prokurorla görüşmək Braxatnoyda, Dejurnoda duran polislər prokuror köməkçisini çağırdılar. Prokuror heç bir vətəndaşı qəbul eləmir. Prokuror köməkçisi gəldi. Nəsə başladı biraz məndən, qayıtdı ki, neynirsən prokuror? Dedim, biz prokurorla görüşmək istəyirik. Hətta ki, bir adınızı təqdim edin. Sən mənim adımı neynirsən? Prokuror köməkçisi başladı bir-birinə də acıqlıcasına qayıtdı. Dedi ki, neynirsən sən mənim adımı? Mənim adımı neynəyəcəksən ki? Boş ver mənim adımı. Nəyə lazımdır ki, mənim adım sənə? Və yaxşı, biz kimə özümüzü tutaq deyək ki, biz gəlmişik sizə dərdimizi bilmək istəyirik, sizə dərdimizi soruşmaq istəyirik, bacımın ölümünlə bir maraqlanmaq istəyirik, siz də bizə acıqlıcasına cavab verirsiniz. Yaraşarmı ki, bu Azərbaycan qadınına belə hərəkətli, qovud rəftar cavab verilməyə olmaz. Çünki xanım hər yerdə xanımdır, məhmud bir qadındır, qadına hər tərəfdə hörmət var. Axı sən ora niyə düzəlmirsən, girmirsənsə də prokuraturada orada sözünü gələn vətəndaşları qəbul eləməsən. Sənin otağın yoxmu? Soruşur ki, sənin otağın yoxmu? Deyir, yox, sən mənim otağımı neyəcəksən, sən mənim otağımı boş ver ki, nə? Boş ver ki, nə? Sən mənim otağımla nə işin var ki? Nə sözün var burada denən? Biz heç kimi qəbul eləmirik, heç kimi də gedin, nə sözünüz varsa gedin başqa yerdə həll eləyin.
Nəsə, indi bizə də düzgün məlumat vermirlər. Məhkəmə ha vaxtdır, hava olacaqdır. Bizə heç bir düzgün məlumatlar da yoxdur hələ ki. Hətta bura gələndə, biz mətbuat konfransına gələndə bizə yolda polis rəisi zəng vurdu ki, getməyin, geri dönün, mən sizin yol pulunu, xaricinizi mən verəcəm. Biz başa düşmədik ki, bunu nəyə görə ki, bizim bura gəlməyimizin niyə istəmirlər, onu bizə açıqlamasını vermədilər ki, nəyə görə ki, bura gəlməməyimizi istəyirlər. Onu bircə dənə bilmək istəyirik həm də. Qafqaz Media.az xəbərləri.